Gazimize destek olmak için çekiliş etmiştik öz ünvanından. Şimdi hal-hazırda bugün 28'inde ise gazimiz dünyasını değişmiştir. Hal-hazırda gazimizi öz doğma yurdu Quba şehrine yola salarak. Hemen Quba şehrine yola salması mərasiminde Dövlət Qorxuruz İdarəsinin İctimai Əlaqələr Müdürlüğünün rəhbəri Vaqif Əsədova öz təşəkkürümüzü bildiririk və onun hal-hazırda göndərdiyi yol patrol xidmətinin əməkdaşları Anar Cəmalova və Gümüşət Muxtarova da öz minnətdarlığımızı bildirir ki, bugünkü gün qazimizin Qubaya dəfn mərasimində, yola salmaq mərasimində iştirak edib və onun həmin